Bugün Bakıda daşınmaz əmlak və investisiya sərgisi keçirilib. Sərginin bir iştirakçısı da Avpark idi. Hər zaman fərqli və sosial yönümlü layihələri ilə fərqlənən şirkət sərgidə Astara layihəsində də əyani nümayiş etdirir. Layihəyə xarici investorların da marağı çox olub. Sərgi iştirakçıları Avpark Astara layihəsi ilə əyani tanış olmaq şansı qazanıblar. Layihə rəhbəri Tofiq Heydarov Avpark Astara barədə ətraflı məlumat verib. Əyləncə mərkəzləri, sonra orada 1-5 ulduz otelimiz hazır olmaq üzrədir. Orada olan villaların və digər bizim obyektlərin ilk olaraq investisiya satışlarını burada müştərilərimizə təqdim edirik. Və çalışırıq ki, qısa bir müddətdə demək olar ki, Astara layihəsini biz beynəlxalq səviyyədə çıxara biləcək bir layihəyə çevirək. Parkda indirimlər və kampaniyalar da davam edir. Xüsusilə gənc ailələrə özəl indirimlər edilir. Avpark layihələri eyni zamanda uğurlu investisiya layihələridir. Hazırda işlək bizim obyektlərimiz var, pul qazandıra bilən obyektlərimiz fəaliyyət göstərir. Yəni, mən inanıram ki, bizim iş adamları öz bölgələrimizə, öz regionlarımıza yatırımlar edəcəklər.